Gündəmağit ən son xəbərləri Xəbər Bucaqı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Oktyobrun 31-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən olaya verilən xəbərə görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gecə və səhər bəzi yerlərdə ara bir yağış yağacağı, duman olacağı gözlənilir. Şimal-qərb küləyi səhər mülayim cənub-şərq küləyi ilə əvəz olacaq. Tavanın temperaturu gecə 9-13 istili, gündüz 15-20 istili olacaq. Atmosfer təzyiqi 767 mmH2O sütunundan 764 mm çira sütununa enəcək. Pisbili rütubət gecə 80-90%, gündüz 70-75% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi şərq rayonlarında ara-bir yağış yağacağı, çimşək çaxacağı gözlənilir. Da bir duman olacaq. Qılayım şərq küləyi əsəcək. Avanın temperaturu gecə 5-9 istidir, gündüz 17-22 istidir. Dağlarda gecə 1-6, şaxda gündüz 5-1 istiləcək.